Hər birinizi salamlayıram. Bugünkü mövzumuz torpaq mülkiyyət formaları və vergilər haqqında olacaq. Yəni bizim qəbulda mütləq şəkildə torpaq mülkiyyət formaları və vergiləri əhatə edən suallar da olur. Suallar yox, daha doğrusu bir sual olur. Ona görə biz nə etməliyik, öyrənməliyik bunları. Necə öyrənirik? Biz torpaq mülkiyyət formaları və vergiləri görməyə başlayırıq hardan? 3-cü əsrdən etibarən, yəni Azərbaycan-Sasani imperiyasının tərkibində. Ona görə ilk olaraq öyrənəndə bu ardıcılıqla öyrənsək daha yaxşı yadımızda qalacaq. Başlayırıq birinci Sasanilərdən. Baxaq görək Sasanilərin dövründə Azərbaycanda. Daha doğrusu bunu ortadan yazıb belə etsəm məncə daha yaxşı olar. Deməli, yazırıq burada Sasani. Baxaq görək Sasanilərin dövründə torpaq mülkiyyət formaları hansılardır, vergilər hansılardır? Sasanilərin hakimiyyəti dövründə Azərbaycanda 2 dənə torpaq mülkiyyəti forması var. Biri Dastakirtdir. Dastakirt irsi torpaqlardır. Digəri isə Xostakdır. Xostak isə şərti torpaqlardır. Yəni xidmətə görə verilən torpaq var. Vergilərimiz də yenə 2 dənədir. Bir xaraq var. Xaraq məhsul vergisidir. Məhsul və yaxud torpaq. Burada elə bir fərq yoxdur. Çünki torpaq nə verir? Məhsul verir və yaxud məhsul hardan əldə olunur? Torpaqdan əldə olunur. İki, gezit. Gezit nədir? Gezit can vergisidir. Niyə can vergisinə ehtiyac var? Çünki Sasanilər zərdüştdür, amma Sasanilərin tabi elədiyi dövlətlərin bir neçəsi zərdüştlüyü qəbul eləməyib. Albaniyanın özündə belə xristiyanlıq mövcud olub. Deməli, bizə düşsə ki, 3-7-ci əsrlərdə Azərbaycanda mövcud olan torpaq mülkiyyət formaları biz götürəcəyik orada nə? Dastakirt və Xostak. Vergilər isə hansı olacaq? Deməli, gezit və xaraq. Daha sonra gəlirik, Sasanilərin dövrünü yazırıq burada 3 və 7-ci əsrlər. Yazsa ki, birdən Albaniya 2-ci əsrdə mövcud olan torpaq mülkiyyət forması biz yenə Dastakirti götürəcəyik və yaxud Albaniyada 6-cı əsrdə alınırdı xaraq və gezit. Biz yenə eyni şəkildə bunu doğru cavab kimi götürəcəyik. Daha sonra gəlirik ərəblərin hakimiyyəti dövrünə. Ərəblərin hakimiyyəti dövründə Azərbaycanda torpaq mülkiyyət formalarında dəyişikliyi baş verir. Məsələn, biz ilk olaraq yeni bir torpaq mülkiyyət forması iqta görürük. Daha sonra vəqf, sonra divan, xalisə və yaxud xasə və yaxud xasə, xas, bunlar üçü də eyni ifadəni bildirir. Beşinci olacaq bizdə nə? Deməli, mülk. Daha sonra isə altıncı icma və yaxud cəmaat torpaqları. Vergilərimiz hansılardır ərəblərin dövründə? Məhsul vergimiz xəracdır. Xəraca yazırıq məhsul, yenə eyni şəkildə torpaq. Can vergimiz cizyədir. Cizyə can vergisidir. Daha sonra dini vergilərimiz var. Xümüs, zəkat və sədəqə. İndi gələk əsas məsələ torpaq mülkiyyət formaları ərəblərin dövründə. İqta xidmətə görə verilən torpaq mülkiyyət formasıdır və irsi deyil, yəni şərtidir. Xidmətə görə verilir, amma irsi keçmir. İqtanın özünün də iki forması var, bağışlanan və yaxud xidmətə görə verilən. Daha çox xidmətə görə verilənlər olduğuna görə biz o bağışlananı qoyuruq kənara. Vəqf torpaqlar vakflarla yadımıza saxlayır. Türkiyədə indi, yəni dini idarələr. Dini idarələrə məxsus olan torpaqlardır. Vəqf ərəblərin dövründən, yəni 7-8-ci əsrdən başlayaraq, düz 18-ci əsrdə daxil olmaqla Azərbaycanda biz dini torpaqları nə görəcəyik? Vəqflər. Yəni bu dəyişməyəcək. Eyni şey. İrsi, məsələn, mülk, ta ki, ərəblərin dövründən düz 19-cu əsr, 20-ci əsrə daxil olmaqla Azərbaycanda irsi torpaqlar mülk adlanır. Divan nədir? Dövlət torpağı. Yenə eyni şəkildə divan da dəyişmir. Ərəblərin dövründən düz 18-19-cu əsrə qədər davam edəcək. Xalisə də hökmdar və yaxud onun ailəsinə məxsus olan torpaq mülkiyyət formaları formasıdır daha doğrusu. İcma torpaqları isə adından görünür kimi icma və yaxud cəmat ümumi istifadədə olan torpaqlardır. Bunların bir xüsusiyyəti var. Həmişə testlərdə yazırlar ki, vergilərin ağırlığı bu torpaqlar üzərinə düşür. İcma torpaqları üzərinə düşür. Mülk irsi mülkiyyətdir. Sahibinin özəl mülküdür. İqta və vəqf. Bunlar icarəyə verilə bilər, amma alıb satmaq, başqasına bağışlamaq qətiyyən qadağandır. Bu ərəblərin dövründə olan torpaq mülkiyyət formalarımız və vergilərimiz. Bir də əsas nəyi diqqətə saxlamaq lazımdır? Biz bilməliyik ki, bizdən vergini mi soruşur, yoxsa torpaq mülkiyyət formasını mı soruşur? Bəzən yazır ki, 15-ci əsrə aid vergidir, uşaq gedir orada nəyi götürür? Vəqfi. Amma vəqf vergi deyil axı, vəqf torpaq mülkiyyət formasıdır.
Daha sonra ərəblərin dövrünü biz 9-cu əsrdən yekunlaşdırırıq. Əslində 9-11-ci əsrdə də, yəni feodal dövlətlərin dövründə də elə bir fərq yoxdur demək olar. Bir dənə orada fərq görürük biz nə ilcə torpaqları və yaxud hami torpaqları. Bu torpaqlar əvvəl özəl mülkiyyəti olan müəyyən şəxslər sonradan borc müqabilində o torpağı itirirlər və o torpaqlar başqa feodalların əlinə keçir. Həmin şəxslər olurlar ulucular, yəni asılı kəndlilər. O torpaqları da, onlar da yaşayırlar ilcə, yəni onları himayə edən şəxslərin torpaqlarında. Fərq 9-11-ci əsrdə bir dənə ilcə torpaqlarının olmasıdır. Yenə bunlar öz yerində qalırlar. Daha sonra gəlirik 11-ci əsrə. 11-ci əsrdə biz Azərbaycanda Səlcuqları görürük. Səlcuqların dövründə yenə torpaq mülkiyyət formalarımız eynidir. İqta başlıca torpaq mülkiyyət formasıdır, xidmətə görə verilir. Bir neçə yeni vergi meydana gəlir. Bunlar nal bahası, şərab bahası, silah bahası, alaf. Bunlar Səlcuqların dövründə meydana gələn yeni vergi növləridir. Bir də Səlcuqların dövründə yeni bir torpaq mülkiyyət forması meydana gələcək ki, biz buna deyəcəyik uc torpaqları. Uc, yəni adından göründüyü kimi dövlətin sərhədlərini qoruyan şəxslərə verilən torpaq mülkiyyət formasıdır. Məsələn, bunu bir qısa bir bu formada izah eləsək, Azərbaycanda hal-hazırda sərhəddə olan bir şəhər deyək, Qazax. Tutaq ki, mən Qazaxda xidmət edirəm, mənə verilən torpaq uç torpaq olur, çünki Qazax sərhəddədir. Amma Gəncədə xidmət edən, nə bilim, Beyləqanda xidmət edən, onlar iqta alırlar, çünki o sərhəd deyil. Yəni, dövlətin daxilində xidmət edənlər alırlar iqta, amma sərhədlərdə xidmət edənlər, yəni ucqarları qoruyanlar isə alırlar uç torpaqları. Daha sonra biz Azərbaycanda eldənizlər görürük. Eldənizlərdə də yəni iqtadır başlıca torpaq mülkiyyət forması, digər torpaq mülkiyyət formaları və vergilər də öz yerində qalırlar. Sonra Monqolların dövründə, yəni Hülakülərin hakimiyyəti dövründə, bunu mən silim, ümid edirəm, qeyd eləmişsiniz. Deməli, gəlirik Monqolların dövrünə. Monqolların dövründə biz bəzi fərqli cəhətlər görəcəyik. Nədir onlar? Yazıraq bura Hülakü. Hülakülərin dövründə biz yeni torpaq mülkiyyət forması görürük. Adı da olacaq İncu. Nədir İncu? İncu bərabərdir xalisə. Yəni, biz ərəblərin dövründə, ondan sonraki dövrdə, bu bir dənə təkcə Hülakiyə aid olan bir ifadədir. Çünki ərəblərdən Hülakiyə qədər, Hülakiyədən sonraki dövrlərdə də Azərbaycanda hökmdar və onun ailəsinə məxsus olan torpaqlar xalisə, xasisə və yaxud xas adlanacaq. Bir dənə İncu Hülakülərin dövründə fərqlidir. İncu hökmdar və onun ailəsinə məxsus olan torpaqlardır. Bir də bayraq torpaqları var. Bunu həmişə uşaqlara deyirik BB. Yəni bayraq boş qalmış torpaqlardır. İstifadəsiz. Bu torpaqlar istifadə olunmur. İstifadəsiz torpaqlar bayraq torpaqları adlanır. Yenə Hülakülərdə də ən deməli məşhur torpaq mülkiyyət forması ən çox istifadə edilən iqta torpaqlarıdır. Hətta bilirik ki, Qazanxanın islahatlarına əsasən iqta torpaqlarının paylanılmasına ciddi şəkildə fikir verilirdi. Daha sonra gəlirik Hülakülərin dövründə vergilər. Baxaq görə yeni vergilərimiz hansıdır Hülakülərin dövründə? Var yeni vergimiz, məsələn Qopçur. Qopçur nədir? Çox sadə. Can vergisi. Niyə? Çünki yadınıza saxlayın da qopur. Bizdən bir şey qopur, yəni can vergisidir, qopur. Olur qopçur. Daha sonra biz görürük burada tamğa və bac. Bunlar nədir? Bunlar da sənətkarlardan və tacirlərdən alınan vergidir. Məsələn, qopçur vergisini yadınıza salarsa ki, Qazanxan dini islahat keçirdir. Niyə islahat keçirdir? Çünki Monqollar bütpərəst idilər. Gəliblər Azərbaycana və yaxud Bağdadı gedib tutublar, Abbasirə son qoydular. Onlar müsəlmandırlar. Sən bu ərazilərdə möhkəmlənmək üçün məcbursan neynəməyə? Yerli əhalinin dini tərəfdən öz tərəfinə çəkməyə və yaxud sən onlarla yaxınlaşmağa. Qazanxan da dini islahat keçirdi və yerli feodallarla yaxınlaşmaq üçün. Ona görə artıq onlar da müsəlman olur. Biz də müsəlmanıq, onsuz da can vergisinə ehtiyac yoxdur. Ona görə qopçur ləğv olunur. Tamğa məsələsi də ən məşhur məsələlərdən biridir. Tamğa Hülakülərin dövründə meydana gəlib, yəni Monqolların dövründə. Tamğanı ləğv eləmək istəyib Uzun Həsən 15-ci əsrdə, amma ləğv eləyə bilmir. Amma tamğa 1565-ci ildə Təhmasib tərəfindən, Şah Təhmasib tərəfindən ləğv olunacaq. Sual yazır ki, 16-cı əsrin ikinci yarısında Səfəvi dövlətində iqtisadiyyatın inkişafına və yaxud ticarətin sənətkarlığın inkişafına səbəb olmuşdur tamğa vergisinin ləğv edilməsi. Sonra biz kimi görürük Azərbaycanda Hülakülərdən sonra cəlalilər, onlar heç gəldik nəyə? Qaraqoyunlu, Ağqoyunluya. Qaraqoyunlu və Ağqoyunlu. Torpaq mülkiyyət formalarımız hər şey olduğu kimi öz yerindədir. Bir dənə fərqli cəhət var Qaraqoyunlu Ağqoyunluda. Biz burada artıq görürük soyur qal.
İqta deməli nə ilə əvəz olundu? Soyur qalınan. Yerdə qalan divan öz yerindədir. Ona görə təkrarı yazmıram. Xassə öz yerindədir. Vəqf ordadır. İcma ordadır. Mülk ordadır. Dəyişən bir dənə fərqli cəhət var. O da iqtadır. İqta soyur qalınan əvəz olunur. Soyur qal sizcə irsi olacaq yoxsa şərti? Təbii ki, irsi olacaq. Niyə? Çünki, baxın, soyuruq qalır bizdə. Yəni, dövlətdən soyuruq, qalır bizdə. Ona görə soyurqal irsi torpaq mülkiyyət formasıdır. Amma soyurqal yaxşı bir şey deyil. Niyə? Mən dövlətə xidmət edirəm. Xidmətimə görə mənə torpaq mülkiyyəti verirlər. Və bu torpaq mənim irsi mülkiyyətim olur. Ondan sonra mən dövlətə xidmət edəməkdə maraqlı olaram? Yox. Çünki istədiyimi dövlətdən almışam. Elə birbaşa həm Ağqoyunluda, həm Qaraqoyunluda dövlətin mərkəzləşdirilmə prosesinə də mane olub soyurqal. Niyə? Soyurqal alan şəxs yəni xidmət göstərən, hər hansı bir xidmət göstərib soyurqal alınacaq, daha sonra mərkəzi hakimiyyətlə hesablaşmayıb. Çünki soyurqal sahibinin vergi toxunulmazlığı hüququ var. Mənə 5 hektar torpaq veriblərsə, orada yaşayan bütün kəndlilər filan hamısı məndədir və həmin kəndlilərdən aldığım vergi də məndədir. Və mən neyinirəm bundan sonra dövlətlə hesablaşmağı. Sonra fərqli dedik, bir torpaq mülkiyyət forması yoxdur, amma vergi var. Vergi, məsələn, biz burada görürük mal cəhət, çoban bəyi, çöp başı, nə bilim, bağ başı. Bunlar həmin dövrdə, yəni 15-ci əsrdə Ağqoyunlu, Qaraqoyunlu dövründə meydana gələn vergi növləridir. Mal cəhət adından görür ki, mal, yəni məhsuldan alınan vergidir. Sonra çoban bəyi maldarlardan, yəni çoban bəyi maldarlardan alınan vergidir. Daha sonra gəlirik səfər, aciziyə məsələn burada yenə öz yerində qalır. Bəzən biz düşünürük ki, aciziyənin adını bizə kitabda vermir, deməli yoxdur, qalır. Aciziyə düz 18-ci əsr xanlıqlar dövrünə qədər mövcud olub Azərbaycanda can vergisi olaraq. Çünki Azərbaycanda xristiyan əhali və yaxud yəhudi əhali də yaşayırdı ona görə. Sonra gəlirik səfəvilərə. Səfəvilərin dövründə yenə vergilər artıq olduğu kimi qalır, vergilər dəyişməyəcək. Biz bu soyurqalı əvəz eləyəcəyik. Nə ilə? Tiyulundan. Tiyulun soyurqaldan fərqi nədir? Tiyul xidmətə görə verilir. Əslində bu fərq deyil, çünki hər ikisi xidmətə görə verilirdi. Tiyul irsən keçmir. Tiyul şərti torpaq mülkiyyət formasıdır. Səfəvilərin, yəni 16-cı əsrdən Səfəvilərin mövcudluğu dövründən ta ki 19-cu əsrin, yəni 1846 6 dekabr reskriptinə qədər Azərbaycanda tiyul torpaqları var. Gedəcəksiniz ikinci imtahana sual yazacaq ki, yəni Səfəvi dövləti bilirsiniz ki, qəbulda mütləq 2 dənə sualdır. Bir 16-cı əsrindən sual düşür, ya hökmdarlardan, ya nəsə döyüşlər, müqavilələr falan. Bir də 17-ci əsrin ikinci yarısı, yəni o Səfəvinin sosial-iqtisadi həyatı mütləq bir dənə sualdır. Məsələn, bu il düşmüşdür. Qəşən bir sual salmışdılar. Birdən indi ikinci imtanda təzədən yazar ki, 17-ci əsrin ikinci yarısı Səfəvi dövlətinə aiddir. Tiyul torbaqlarından istifadə edilməsi yəni tamamilə doğru bir şeydir. Çünki Səfəvi 16-cı əsrdən düz süquta qədər tiyul olub. Xanlıqlar dövrünə xidmətə görə keçən şey nədir? Tiyuldur. Xanlıqların süqutundan sonra, Türkmənçay müqaviləsindən sonra çarizm sədaqətlə qulluq edən ona bəy və ağaları nə verirdi? Tiyul verirdi. Tiyul nə vaxt sıradan çıxacaq? 46-6 dekabr reskriptinə. Nə olacaq 6 dekabrda? Mülklə tiyulu eyniləşdirəcəklər. Artıq tiyul da bir irsi səciyyə daşımağa başlayacaq. Başqa fərq yoxdur. Vəqf öz yerindədir, icma öz yerindədir, divandır, xalisədir. Hətta divan xalisi 17-ci əsrdə aparıcı torpaq mülkiyyət formaları olur. Bunlar da öz yerindədirlər. Sonra xanlıqlar gəlir. Xanlıqların dövründə torpaq mülkiyyət formalarımız öz yerində qalır. Sadəcə xanlıqların dövründə dəyişən məsələ nədir? Divanla xalisə bərabərləşir. Divan bərabərdir xalisə. Yəni divan xalisə eyniləşir. Niyə? Çünki dövlət və hökmdar eyni şəxs olur. Yəni xanlıq xan. Yəni bərabərdir bir-birinə. Çünki xanlıq kimində xanındır, xan harda idarəçidir, xanlıqdadır. Ona görə bunlar eyniləşir. Yenə tiyul öz yerindədir, vəqf digərləri də öz yerindədir. Sadəcə bu xanlıqların dövründə yeni vergilər meydana gəlirlər və mükəlləfiyyətlər meydana gəlirlər. Vergilərimiz məsələn darğalıqdır, kələntərlikdir, atarpasıdır. Məsələn kələntər kimdir? Şəhəri idarə edən şəxs. Deməli kələntərlik kimin xeyri nə olacaq? Kələntərin. Darğa nədir? Polis funksiyası. Asayişə baxın. Darğalıq kimin xeyri nədir? Onun xeyrinədir. Atarpası adından göründüyü kimi Mirzəyanə, Mirzələr kimlərdir? Yazı yazan şəxslər. İndi yazı yazan şəxslər deyəndə ki, yəni dövlətin yazsın yazan şəxslər. Mirzəyanə onların xeyrinə alınan vergilərdir. Məsələn, xanlıqların dövründə biz mükəlləfiyyət görürük. Dişçirəsi mükəlləfiyyəti var. Nədir mükəlləfiyyət?
sən bu şeyi eləməyə məcbursan, yəni bunun əvəzində sənə heç bir şey vermirlər. Məcbursan, sənə deyirlər ki, məsələn, bu markeri buradan götür, qoy ora. Əvəzində sənə nəsə verəcək, verməyəcək. Dişçirəsi də kəndlilərin xan atlarını və yaxud xan ordusuna xidmət edən şəxslərin atlarını öz evlərində saxlamağı və yaxud onlara müəyyən qulluq göstərməkdir. Yəni eləməyə məcbursan. Məsələn, var biyar var, bir də var əvrəz var. Yəni bunlar da mükəlləfiyyətdir. Nədir biyar? İldə 18 gün, 365 günün 18 günü gedirsən bəy təsərrüfatına işləyirsən. Ardıcıl da ola bilər, ardıcıl olmaya da bilər. Əvrəz isə 2 günlük iməcilikdir xan təsərrüfatında hamılığla bir yerdə. Başqa elə bir fərqli cəhət yoxdur. Bir dənə Cənubi Azərbaycanda var, onu qeyd eləyəcəm burada. Bir də digər Avropa ölkələrində görə biləcəyiniz torpaq mülkiyyət formaların. Deməli Cənubi Azərbaycanda torpaq mülkiyyət formalarından nə var? Var yenə orada da tiul var, sonra var ilati, sonra var xırda malik, var xalisə. Burada əsas məsələ, yenə vəqf də öz yerindədir, icma da öz yerindədir. Tiul ilə ilati arasındadır burada əsas məsələ. Niyə? Çünki hər ikisi xidmətə görə verilir. Tək fərq ondan ibarətdir ki, tiul ayrı-ayrı şəxsə verilir, yəni tək adama verilir. İlati isə tayfanın sərəncamına verilir. Bizə tistə yazacaq ki, 19-cu əsrdə Cənubi Azərbaycanda ayrı-ayrı şəxslərə xidmət müqabilində verilən torpaq tiul, tayfanın sərəncamına verilən isə ilati torpaqlarıdır. Son olaraq Cənubi Azərbaycanda vergilər də var. Torpaq puludur, qapı puludur. Bunlar da Cənubi Azərbaycanda olan vergi növləridir. Gələk bizim digər Avropa dövlətlərində və yaxud dünyada şərq dövlətlərində gördüyümüz fərqli torpaq mülkiyyət formasına. Bir Osmanlıda görürük. Osmanlıda var nə? Timar və Osmanlıda var ziyamət. Bunlar Osmanlıdadır. Sonra Dehli Sultanlığında var zəmindar, Moğolda da var cagir. Cagir. Düzdür, Moğolda da zəmindar var, indi fərqli olanı qeyd elədim. Bunlar məncə başqa bir şey yoxdur. Ümid edirəm faydalı olar, olsa nə xoş mənə, olmasa da ki, ümid edirəm olar. Bu qədər. Əslində, mən keçən dəfə dünənki videonun altına qeyd eləmişdim ki, növbəti video xəritə suallarına bağlı olacaq. Amma bugünlük hələ ki, torpaq mülkiyyət formalarından idarə eləyək. Sabah xəritə sualları ilə bağlı, yəni DİM-in öz sınaqlarında və qəbullarında istifadə elədiyi həm Azərbaycan, həm də dünya ölkələrinin xəritəsi ilə bağlı video paylaşılacaq. Ümid edirəm, maraqla izləyərsiniz. Hələlik!